Salam xoşuldu, hörmətli kanal izləyicilərimiz. Sizə belə bir 37 kvadratlı mənzil çəkib təqdim eləmək istəyirik. Mənzil Abşeron Gənclər Şəhərci, Bakı Sumqayıt yol masivinin üzərində 11 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Mənzildə gördüyünüz əşyaların hamısı mənzildə qalasıdır. Mənzil kupça ilə təmin olunub, yəni kupçalı mənzildir. Bax, bu mənzilin böyük bir qonaq otağıdır, bir otaqlı mənzildir. Buradan gəldim, sağ tərəfdə mənzilin sanuzeli yerləşir. Burada mənzilin, bax, belə bir sanuzeldir. 37 kvadrat mənzildir, kupçalı mənzil. Bir otaqlı mənzildir, belə deyək, bu mani balıcı. Burada da ki, mənzilin, belə deyək, mətbəxidir. Sadəcə olaraq mətbəxə bunlar yataq kimi istifadə edirlər. Yəni bu yataq əslində qonaq otağından yataq birdir. Bura mətbəx gedir. İndi bunlar balaca otaq olduğuna görə belə bir şey yığıblar. Buradakı mətbəxdir. Bax, bu gördüyünüz bu da bunun mətbəxidir. Bakı Sumqayıt yol masivi Abşeron Gənclər Şəhərciyi mənzilin ümumi alqı-satqı daxil olmaq şərti ilə qiyməti 33.500 manat təşkil edir.